Putin tarixdə adam zəhərləyən kimi qalacaq. Bu sözləri hökmü oxumamışdan öncə Rusiyalı müxalifətçi Aleksey Navalny deyib. Navalny deyib ki, mən yaxşı adamların, pilotların və həkimlərin sayəsində sağ qalmağımla onlara ölümcül zərbə vurmuşam. Sonra isə qaçıb hardasa, bunkerdə mühafizə altında gizlənməmişəm. Daha sonra bundan da dəhşətlisi baş verib. Mən hələ öz zəhərlənməmin təhqiqatında iştirak etmişəm. Biz göstərdik və sübut etdik ki, Putin Federal Təhlükəsizlik Xidmətindən istifadə edərək qətlə qəsd edib. Sən demə, ixtiyarında nə televiziya, nə də siyasi partiya olmayan siyasi opponentə üstün gəlmək üçün onu sadəcə olaraq kimyəvi silahla öldürmək lazım imiş. Hamı əmin oldu ki, o təsadüfi şəkildə prezident postuna yerləşdirilmiş adi məmurcuqdur. O heç vaxt debatlarda iştirak etməyib və onun yeganə metodu adamları öldürməkdir. O, özünü nə qədər geosiyasətçi kimi təqdim etməyə çalışsa da, tarixdə adam zəhərləyən kimi qalacaq. Baxın, tariximizdə xilaskar Aleksandr və müdrik Yaroslav olub. Bu adam isə tariximizə turman zəhərləyən kimi düşəcək. Məni polis mühafizə edir. Moskvanın yarısı ona görə bağlanıb ki, biz onun opponentlərinin tumanlarını oğurlayıb, kimyəvi maddə ilə zəhərlənməsini sübut etmişik, deyə müxalifətçi bildirib. Qeyd edək ki, dünən Navalny məhkəmənin qərarı ilə 3 il 5 ay müddətinə azadlıqdan məhrum edilib.